dedim bağlıdır, bizim qabıqda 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 Azərbaycan ictimaiyyəti bilir ki, digər siyasi mövzular kimi Teymur Kərimov da jurnalistik fəaliyyəti ilə əlaqədar siyasi motivlərlə həbs olunubdur və hazırda siyasi məhbus hesab olunur. Artıq Azərbaycan yerli hüquq müdafiəçiləri tərəfindən də, beynəlxalq hüquq müdafiəçiləri tərəfindən də siyasi məhbus kimi qəbul olunur və bunun o barədə fikir bir mənalıdır. Bir mənalıdır. Bugünkü məhkəmə hazırlıq iclası idi, məhkəmənin hazırlıq iclası idi və məhkəmə baxışına təyin olundu ayın 29-una, saat 10-a, səhər-səhər saat 10-a təyin olundu. Nemət Kərimli və Teymur Kərimovun vəsadətləri orada səsləndirildi, verildi və onların heç biri qəbul olunmadı, təmin olunmadı. O, bəri başdan göstərir ki, Teymur Kərimovun işində də digər siyasi məhbuslar kimi bəri başdan siyasi qərəz var, görükür, açıq aydın görükür. Çünki o verilən vəsadətlərin demək olar ki, hər biri əsaslandırılmış vəsadətlərdir. Biz bunun hüquqi cəhətdən əsaslandırdığını gördük. Amma məsələ buradadır ki, məhkəmə heyəti Azad Məcidov təmin eləmədi. Bunların demək olar ki, heç birində, demək olar ki, deyəndə ümumiyyətlə heç birini təmin eləmədi. Bu da qərəzli münasibətin görüntüsüdür artıq. Azad Məcidov, Əli Məmmədov, bunlar haqqında, bunlar məşhur hakimlərdir. Siyasi məsələlər üzrə yüksək, ağır maddələrlə ittiham eləyib və onları ağır cəzalara məhkum eləyən hakimlərdir. Bunlar Azərbaycanda belə tanınır. Amerika Kongresinin o siyasında da bunların ikisinin də adı var. Yəni, qanuna hörmət eləməyən, Azərbaycan qanunlarına, beynəlxalq qanunlara hörmət eləməyən hakimlər kimi qəbul olunub, elə tanınıb və barələrində də bu sanksiya siyasında da nəzərdə tutulub ki, onlara sanksiya təyin edilsin. Bu, indi hazırlıq icrası olsa da, ilk görüntülər də ondan ibarətdir. Aparılmış iftidai istintaqın da barəsində aldığımız məlumatlar ondan ibarətdir ki, mütləq bu siyasi sifariş olduğuna görə siyasi sifarişi verən qurumlar tərəfindən hər hansı bir tapşırıq gəlməsə, Teymur Kərimov çox ağır səviyyədə cəzalandırılacaq. Və bunların cəzası bəri başdan məlumdur. Yəni, o ki, biz deyirdik, həmişə ki, o kenguru məhkəmələri, kenguru məhkəmələrdir. Əvvəlcədən papqalarında o hökmü gətiriblər. Bəri başdan məlumdur. Məhkəmə indi başlayır, amma onların hökmü bəri başdan məlumdur. Ona görə də bu Azərbaycan məhkəmələrinə, o cümlədən də xüsusən də indiki məhkəmə heyətinə qəti etibar yoxdur. Heç bir hüquq müdafiəsi Azərbaycan ictimaiyyətində, Azərbaycan cəmiyyətində bunlar barədə məlumatı olan hər kəsdə belə bir fikir mövcuddur ki, bunlar qanunu, ədaləti qərar qəbul eləmək, hökmü vermək iqtidarında deyillər, asılıdırlar. Prezident aparatından, icra hakimiyyətindən asılıdırlar. Ona görə də müstəqil olmadıqları üçün də heç bir ədalətli qərar qəbul eləməsi mümkün deyil və mən də belə hesab edirəm. Mən Mehin Kərimli, girişimiz məhdudlaşdırılmış Kanal 11 İnternet Televiziyasının əməkdaşıyam. Bugün Kanal 11 İnternet Televiziyasının rəhbəri Teymur Kərimovun məhkəmə prosesi keçirildi Bakı Ağır Cinayətlər Məhkəməsində. Tarixi də qeyd edim, 15 may tarixində. Bugün artıq 3-cü hazırlıq iclası keçirildi. Bugünkü məhkəmədə daxil olmaqla bugünkü məhkəmələrə qədər olan bütün proseslərdə vəsadətlər verilib. Mən istəyirəm o vəsadətlər barəsində danışım. Deməli, birinci məhkəmədə ilk vəsadət ondan ibarət oldu ki, Teymur Kərimov məhkəməyə əli qandallı şəkildə gətirilmişdi. Əlinin qandalının açılması məhkəmə proseslərində əli qandalsız şəkildə iştirak eləməsi ilə bağlı idi vəsadət. O vəsadət ilk növbədə ona görə təmin edilmədi ki, daha doğrusu zalda bildirildi ki, bu məhkəmə hakiminin verəcəyi qərar deyil. Onu gətirən konvoy rəisinin verəcəyi qərardır. O da bildirdi ki, Teymur Kərimov özünə xəsarət yetirə bilər və s. və ilaxır. Bunlar ilk məhkəmədə də danışılmış mövzulardır. Ona görə çox üstündə dayanmayacağım. Lakin
Bu məhkəmədə artıq bundan əvvəlki məhkəmədə də gördü ki, bu vəsadət təmin edildi. Yəqin ki, Teymur Kərimovun artıq özünə zərər verməyəcəyindən əmindilər. Amma Teymur Kərimovun bir vəsadət də vardı ki, vəkil tərəfindən verilmişdi ki, Teymur Kərimov məhkəmə prosesində şüşə arxasında yox, vəkilinin yanında otursun. Lakin buna bu hazırki məhkəmədə bildirildi ki, bu vəsadət təmin edilmir. Ona görə ki, yəni sadəcə belə bir açıqlama verdi ki, Teymur Kərimovun təhlükəsizliyi üçün. Amma hansı təhlükəsizlik, niyə görə, yəni vəkilinin yanında oturması onu hansı təhlükə ilə üz-üzə qoyur, bunu bilmirik təbii ki. Bu da sual işarəsidir. Daha sonra başqa bir vəsadətdə bildirildi ki, bu iki məhkəmədən bəri verilən vəsadətdir ki, Teymur Kərimov təqsirli deyil. Düzdür, bəraət vermirlər ən azından, heç olmasa ev dustaqlığına buraxılsın. Bununla bağlı da vəsadət təmin edilmədi. İndiki prosesdə də təmin edilmədi və hətta birbaşa olaraq hakim bu və bu kimi vəsadətlər üçün bildirdi ki, baxılmadan rədd edilsin, baxılmadan rədd edilsin. Yəni, sonda hakimin çıxışında ən çox eşitdiyimiz cümlə bu oldu. Belə bir vəsadət verilmişdi ki, jurnalistlər məhkəmə prosesində iştirak edə bilsinlər və audio, video qeydlər apara bilsinlər. Lakin bu vəsadət də təmin edilmədi. Çünki bununla bağlı hakim bildirdi ki, məhkəmənin özünün audio və video qeydləri aparılır. Buna görə də jurnalistlərin aparılmasını, audio video qeydləri aparılmasına ehtiyac yoxdur. Sadəcə bu da bir açıqlaması lazım olan prosesin mövzudur ki, siz burada audio video qeydləri ictimaiyyətə mi açırsınız? Xeyr. Bu sadəcə sizin əlinizdə olan video qeydlərdir. Biz isə bu məhkəmə prosesinin təqsirsiz bir şəxs üzərindən aparılmasına dair audio video qeydləri ictimaiyyətə təqdim etmək istəyirik. Burada həbs olunan günahsız yerə içəridə yatan şəxs jurnalistdir. Və bu jurnalist olan şəxs də istəyir ki, tələb edir ki, video qeydlər aparıla bilsin. Bu ən təməl istəklərdən biridir. Lakin bunu belə dedilər ki, xeyr, növbəti baxışa göndərilməsin və təmin edilməsin. Bəzi sənədlərlə bağlı, əvvəlki məhkəmədə sənədlərin verilməsi ilə bağlı vəsadətlər var idi. Teymur Kərimov əməliyyat axtarışı ilə bağlı sənədlərin iş materialına əlavə edilməsini istəyirdi. Lakin bunu təmin etmiş adı altında evdə axtarışla bağlı hissələr ittiham aktında göstərilib. Bu da, yəni buna da Teymur Kərimov bu məhkəmədə reaksiya bildirdi ki, mən bunu istəməmişdim yəni. Və hakim də bunu elə qeyd elədi ki, bu gizlidir, bunu əlavə eləyə bilmərik və s. və ilaxır. Daha sonra Teymur Kərimov öz hüquqları müdafiə eləmək üçün Cinayət Prosessual Məcəlləsinin kitabından istifadə edir, oradan statlar gətirir, vəsadətlərin onun üzərində qurub və gəldiyi zaman aşağıda məhkəmədə onun əlindən həmini kim alıb, necə alıb bilmirəm, həmin kitab alınıb. Bununla bağlı o öz şikayətini bildirdi ki, hakimə dedi ki, xahiş edirəm, bunu gətizdirin də, mənim üçün lazımdır məhkəmə prosesində. Hakim də ona tam olaraq belə bir cavab verdi ki, nə istəyirsən, gedim qaçım gətirib. Belə bir cavab verdi. Teymur Kərimov dedi ki, əstəfirullah, mən sizdən belə bir şey istəmirəm, sizə demirəm ki, gətirin, amma təmin eləyin mənim üçün. O mövzu elə də qaldı, bildiyim qədərlə heç prosessual məcəllənin kitabı gətirilmədi. Daha sonra iş yerini açıq şəkildə bildirib ki, mən filan yerdə işləyirəm. Özü də məhkəmədə bildirir ki, istintaq orqanı qərəzli şəkildə ora sorğu göndərməyib və istintaq orqanının işini də Teymur Kərimov özü görərək sorğunu göndərib və onu məhkəməyə təqdim elədi. Ümumiyyətlə, Teymur Kərimov məhkəmə proseslərində həm istintaq orqanlarının işini görür, həm vəkillərin işini görür. Çünki özü bilir ki, təqsirli deyil və təqsirli olmamağın verdiyi güvənlə də o özünü müdafiə eləyə bilir. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin ciddi hesabat sənədləri hesab olunan blankların nümunələri verilsin. Bu dəfəki vəsadət bundan ibarət idi. Bundan bağlı da bildirildi ki, gələn məhkəmə prosesində buna baxılacaq. Hazırlıq iclası yekunlaşdı. Məhkəmə prosesi baxışa göndərildi. Və salam, düzdür. Prosesin keçirilməsi ilə bağlı bu qədər qeydlər aparmışıq. Buna görə uzun-uzadı danışdım. Amma son olaraq, əgər fikir bildirmək lazım gələrsə, onu demək istəyirəm ki, Teymur Kərimov təqsirsizdir. Teymur Kərimov məhz jurnalist fəaliyyətinə görə həbs olunub və özü də bunu bildirir, vəkillər də bunu bildirir, ictimaiyyət də bunu bildirir. Neçə Azərbaycan mediasında, xarici mediyalarda onunla bağlı və siyasi məhbus statusu alıb hal-hazırda. Bununla bağlı yazılar dərc olunub, hər
ölkəsi onun siyasi məhbus olduğuna, jurnalist fəaliyyətinə görə həbs olunduğunda həmfikirdir. Bu mövzu ilə bağlı Teymur bu əməli belə törətməyib, belə törədib, bu belə olub, bu belə olub deyə əlavələr eləməyə ehtiyac yoxdur. Sadəcə bir cümləni yekunlaşdırmaq lazımdır ki, həqiqətən də Teymur Kərimov təqsirsizdir. Və bundan sonraki, hətta ona bildirildi ki, orada məhkəmə tərkibi ilə bağlı hansısa bir şikayəti varmı, o da dedi ki, hələ ki, yoxdur. Yəni, bu deməkdir ki, Teymur Kərimov da ən az bizim qədər məhkəmələrə tam şəkildə güvənmir və bugünkü məhkəmələrdə hələ hazırlıq iclasları olduğu üçün elə bir qanun pozuntusu ilə rastlaşılmayıb. Lakin növbəti məhkəmələrdə rastlaşıla bilər deyə Teymur Kərimov hələ ki, vurğusunu elədi. Çünki Teymur Kərimovun həbsinin özü belə bir qərəz nümayişidir. Ona görə məhkəmələrdən də qərəz gözləntimiz var. Bu qədər.